Real TV'nin Amerika bürosu efirdədir. Hər vaxtınız xeyir olsun. Amerika Birləşmiş Ştatları Vaşinqtondan xəbər veririk. Bildiyiniz kimi artıq uzun müddətdir ki, bütün dünya koronavirusdan danışır və dünyanın gündəmini hazırda koronavirusla bağlı xəbərlər zəbt edib. Eləcə də Amerika Birləşmiş Ştatlarında gün ərzində biz koronavirusla bağlı xəbərləri izləyirik və təsvir olsun ki, artıq Amerika Birləşmiş Ştatları koronavirus dünya xəritəsində 3-cü yeri tutur və Amerika Birləşmiş Ştatlarında koronavirus yoluxanların və bu virustan dünyasını dəyişənlərin sayı çoxalır. Son məlumatlarıma görə Amerika Birləşmiş Ştatlarında artıq 65 mini keçib bu virusa yoluxanların sayı. Eləcə də COVID-19 virusundan mindən çox insan son məlumatlara görə dünyasını dəyişib. Təkcə bir gündə Amerika Birləşmiş Ştatlarında 200-dən çox insanın dünyasını dəyişdiyi bildirilir rəsmi məlumatlarda və təxminən bir müddət bundan əvvəl əgər ən çox Vaşinqton ştatında koronavirusa yoluxma və ölüm halları qeydə alınmışsa, artıq birinci yerdə ştatlar üzrə New York ştatı durur. New York ştatında vəziyyət çox gərgindir və ikinci yerdə Kaliforniya ştatıdır və sonra isə Vaşinqton ştatı, yəni bu üç ərazi Amerika Birləşmiş Ştatlarında koronavirusun ən çox yayıldığı bölgələrdir. Yeri gəlmişkən, Yeni Orleanda da koronavirus çox kritik vəziyyətə çata bilər. Bu haqda elə dünən Prezident Trump öz çıxışında bildirmişdi və hətta o federal fəlakət mərkəzi olaraq Yeni Orlean ştatını elan etmişdi və 24 saat içində %30 artıb Yeni Orlean ştatında koronavirusa yoluxanların sayı. Və təbii ki, New York ştatında da yenə diqqət, New York ştatında artıq biz videolardan da, xəbərlərdən də görüntülər və hətta sosial mediyadan da görə bilirik ki, New York şəhərində xüsusilə mərkəzdə boşluq var, insanlar küçələrə çıxmırlar, evdə qalırlar və New York ştatı ümumiyyətlə 15 milyard dollar məbləğində pul itirə bilər. Bu haqda New York'un qubernatoru Andrew Cuomo məlumat verib və o söylədi ki, hazırda New York xəstəxanalarında vəziyyət pisdir. Çünki xəstəxanalarda yataq sayı çatmır, eləcə də süni tənəffüs avadanlıqları çatışmır. Və New York ştatı üçün Trump isə öz çıxışında, yəni gündəlik jurnalistlər üçün verdiyi briefingində söylədi ki, ən problemli ştatdır hazır və New York'un belə getsə çox çətin həftələr gözləyir. Odur ki, o bir daha insanları daha diqqətli olmağa, evdə qalmağa çağırdı. Və dünənki, yəni bir gün bundan əvvəlki çıxışında, briefingdə Prezident Trump söyləmişdi ki, 15 gün ərzində olacaq bu fövqəladə vəziyyət, yəni karantin müddəti sona çata bilər, amma artıq o bugünkü çıxışında bildirdi ki, yəni o hələ əmin deyil, 15 gündən sonra nə baş verəcək, yəni Amerika Birləşmiş Ştatları rəhbərliyinin karantin rejimi ilə bağlı hansı qərar verəcəyi 15 günün tamamında hələ bəlli deyil. Və bu arada onu da qeyd edim ki, Voice of America'nın verdiyi məlumata görə Cənubi Koreya Amerika Birləşmiş Ştatlarına yardım edəcək və Amerika Birləşmiş Ştatlarında hazırda koronavirus test belə deyə də alətləri çatışmır və Cənubi Koreya isə ən yaxşı ölkələr sırasındadır bu sahədə. Onların koronavirusu test edən alətləri daha effektlidir və onlar Amerika Birləşmiş Ştatlarına bu sahədə kömək edəcəklər və Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Voice of America-nın verdiyi məlumata görə Cənubi Koreyadan bu sahədə yardım istəmişdi. Bundan əlavə prezident Trump 25 mart tarixindəki çıxışında, jurnalistlərlə görüşündə Texas ştatında da fövqəladə vəziyyət elan etdi və bu ştata da xüsusi maliyyə yardımı, federal maliyyə yardımı ayrılmasını tapşırdı. Bundan əvvəl isə o Vaşinqton ştatı, New York, Kaliforniya və Louisiana ştatında da fövqəladə vəziyyət elan etmişdi. Amerika Birləşmiş Ştatlarından martın 25-i belə deyək, Amerika Birləşmiş Ştatları Senatı martın 25-də 2 trilyon dolların ayrılması haqqında qanun layihəsini imzaladılar. Səs verməyə çıxarıldı bu qanun layihəsi və bu qanun layihəsinə görə Amerika Birləşmiş Ştatlarında Amerikalıların bizneslərinə və eləcə də koronavirusun vurduğu ziyanlara görə 2 trilyon məbləğində
pul ayrılıb və məsələ bu məbləğ insanların koronavirusdan gördüyü zərərlərə, eləcə də bizneslərindən dəstəyinə olaraq xərclənəcək. Amerika Birləşmiş Ştatlarından çatdırmaq istədiyimiz bu qədər. Azərbaycanda olan bütün tamaşaçılarımıza sağlamlıq arzu edirik. Evdə qalın, çalışın, virusu yaymayın. Ən əsası isə əlbəttə ki, panikadan uzaq olmalıdır. Təlaş, mənim fikrimcə, pandemiyadan daha təhlükəlidir. Odur ki, sağlam qalın və təbii ki, Real TV izləyin. Diqqətiniz üçün təşəkkürlər. Real TV-nin Amerika bürosu təqdim etdi.